Həcər xanım Rızayeva tapdıq. Biz bax günlərdir bunu gözləyirdik. Mənə deyirdiniz DNA, DNA. Məlahət bir bacı kimi vermişdi. Çünki deyirdi ki, ataları eynidir. Həcər xanım da ana kimi. Məlahətlə bağlı, yəni o heç bacı deyil. Düzdür? Ola bilir. Həcər xanım Rızayeva tapdıq. Zümrüd Məhdanova Əli Hüseyin. Mikrofon. Mənim qızım deyil. Valla. Kızım olarak kalsın. Ben onu çok sevdim. Aynı benim.